Ay adı güzel Fatime Gülü Hazreti Bibi Ya Rahimata. Ve Allah Teala'nın sonuncu hücceti olan ağamız İmam-ı Zamanın nazenin qəlbin bizdən razı ve hoşnut olması xatirinə üçüncü salavatı zikr edək. Allah Teala xeyri, bərəkəti İmam Zamanda qərar veribdir. Allah Teala ilahi nimetlerini İmam-ı Zaman'a kadar karar veribdi. Ne hoşdu ki insan İmam-ı Zaman ağayla dost olsun. Bəxtəvər olsun o kalbin sahibine ki onun kalbi, onun yüreği İmam-ı Zaman'la döyünür. İmam-ı Zaman'ı sevir. Eğer öyle bir bende olsa ki, hakikaten kalbinde, ruhunda İmam-ı Zaman eşki ola, Allah Teala o bendeye büyük nimet nasip eder. İndi o nimetlere toxunulacak. Ki Allah Teala o bendeye neler nasip eder. Ne için ki İmam-ı Zaman da Allah'ın sonuncu hücceti. Ne için ki Allah Teala İmam-ı Zamanın elinden müşkülleri həll eləyir. Eğer bu günler benim müşkülüm həll olmursa, hələ mən İmam-ı Zamana o halda yaxın deyiləm. Mənası budur, yani həqiqət budur. Veyahut da eğer mən bugün İmam-ı Zaman ağanın hürməti xatirinə elə məsələ vardı ki, elə iş vardı ki, o işi görə bilmirəm İmam-ı Zamanın hürməti xatirinə hazır deyiləm. Onun da cavabı odur ki, hələ o qəlbə Allah-u Teala İmam-ı Zaman nurunu nəsib eləməyibdir. El-elmu nurun yastur ala qəlbi mən yəşə. Elm bir nurdur. Amma hər qəlbdə işıqlanmır o elmin nuru. Elm bir nurdur. Amma o nur hər qəlbdə işıqlanmır. Allah istəyən qəlbdə o elmi işıqlanır. İki dənə misal vuracağım buna. Bir dənə xahiş edirəm, bu hədisə diqqət eləyək ki, bütün hayatımızın bütün sahələrinə lazımdır yani bu misal. Deyir, elm bir nurdur. El-elmu nurun. Elm bir nurdur. Oxumaqla alim olmaq olmaz. Oxumaqla elmə yaxınlaşarsan. Ama alim olmaq olmur oxumaqla. Oxumaq vacibdir ya. Oxumaq vacibdir. Amma oxumağı bənzədirlər. Elm oxumağı bənzədirlər. Bir dənə lampaya, hazır fitilli lampadır. Şüşəsi var. Xod verib xodalan yeri var. Nöt qapısı var içərisində. Hər şey vardır. Amma nötü yoxdur. O lampa yanar, yanmaz. Elmi bənzədirlər o lampaya. Amma elmin nurunu bənzədirlər o lampanın içərisində olan nötə, ağ nötə. Allah Teala yani hər lampaya o ağ nötdən vermir. Adam gedir zəhmət çəkir, lampanı qazanır, oxuyur. Yani bu mərtəbəni qazanır. Amma gerek onun işartısı, işıltısı Allahdan olsun, onu Allahdan almaq lazımdır. O daha oxumaqla deyil. Onu oxumaqla əldə eləmək olmur.
Orada bu Kur'an-ı Kerim diyenler lazımdır. Sari'une fil hayrat. Kur'an der ki, xeyirli məsələlərdə tələsün. Özü də innamal a'malu binniyyat. Əməllər də Allaha xatir olsun. Əməllər bağlıdır niyyətə. Niyyət də Allaha xatir olsun. Deməli bizə 3 şey vacibdir. Birincisi oxumaq. İkincisi xeyrül əməl görmək. Üçüncüsü də niyyətimizi Allaha xatir eləmək. Əgər bunu eləsək, el-ilmu nurun, elm bir nurdir. Yastur ala qalbi mən yaşar. Amma Allah o nuru hər qəlbə nəsib eləmir. O qəlbə nəsib eləyir ki, Allah o qəlbi sevir. Mən yaşar, Allah istəyir o qəlbi. Allah da o qəlbi istəyir ki, o qəlb Allah istəyir. O qəlb Allahdan başqa heç kəs istəmir. O demək deyil, ha, bu sözdən o anlaşılmasın ki, bir adam Allah'ı istəyirsə, insanların hamısından küsür. Yox, insanları da Allaha xatir istəyir, qonşuya da Allaha xatir hörmət eləyir, dosta da Allaha xatir vəfa eləyir, məsciddə də Allaha xatir ibadət eləyir, təziyyəyə də Allaha xatir gəlir, elmi də Allaha xatir oxuyur, möizəni də Allaha xatir eləyir. Nə sahəyə baxsan, hamısında xatir var. Amma bu xatirin Allah subhanahu və teala olmaqlığından ibarətdir. Əgər Allahla başqa xatirdə olsa, bu olur şirk. Buna deyirlər şirkül xəfi, gizlin şirk. Müşrik deyərlər bu əqidənin sahibinə. Balaca müşrik var, böyük müşrik var. Balaca müşrik qəlbində hardasa Allaha neysə şərik qərar verir, deyir Allah bir dənədir. Amma istədiyinin yarısını Allaha görə eləyir, yarısını özünə görə. Kərbəlaya gedir, yarısını Allaha görə, yarısını özünə görə. Moizə eləyir, yarısını Allaha görə, yarısını özünə görə. Elm oxuyur, yarısı Allaha görə, da Allah deyir ki, mənə şərik qərar vermir. O günahkar ki var günah eləyir, öz günahında Allah'a şərik qərar vermir. Günahkar günah eləyir. Allah göstərməsin, nəuzu billah, uzaq olsun. İçki içir, daha orada demir ki, bu halaldır ki. Deyir, günah eləyirəm, ay Allah, keç günahımı. Günahında müşrik olmur, amma bu ibadətində müşrik olur. İnsan bacarsa ki, ibadətində Allaha şərik qərar verməsin, bu məşqi, bu təlimi, bu təcrübəni öz ruhuna hakim eləsə, bəli, Allah onun qəlbində bir dənə nur satır eləyər. Ki, salavat Peyğəmbər alı. Ona görə Allah günahkarı çox sevir tövbə eləyəndə. Çünki günahkar bir dənə günahından tövbə eləyir. Da orada Allaha şərik filan yoxdur. Amma Allah Teala möminlərə deyir ki: "Ya əyyuhəlləzinə əmənu qu anfusakum və əhləkum minnar." Möminlər özünüzü və ailənizi cəhənnəmdən qoruyun. Çox İncə mətləblər vardı burada. Amma günahkarı qiyamətin günündə dindirəndə deyər pərvərdigarı aləm. 50 il bu günahı elədim. Utanırdım səndən. İndi məqlub olmuşdum nəfsimə. Gücüm çatmırdı özümə. Amma sonradan özümü toparladım bu günahdan imtina elədim. O vaxtdan ki sənin dinivə gəlmişəm, elə namaz qılanda da xəcalətlə namaz qılmışam, orucum da xəcalətlə olub, Quran oxumuşam, xəcalətlə oxumuşam ki, kaş mən buna əvvəllər də eləyərdim. Bu olur müvəxxid, bu olur əsl tək Allahlı. Amma Allah eləməsin ki, insan əvvəlcədən ibadət eləsin, amma qəlbinin dərinliyində nələrisə öz xeyrinə eləsin.
Allah deyir, sən nə var mənə görə elə, mən nə var sənə nəsib eləyər. Demişdim ki, iki dənə misal vuracaq. Böyük alimlərdən olubdu. Müqəddəs-i Ərdəbili. Pak ruhunu salavatla yadın. İslam aləmində, İslam dini yaranandan, alimlər aşkar olandan bugünkü günə qədər bir dənə adama müqəddəs deyirlər. Məşhur bir dənə müqəddəs var. Adını deməzlər. Ehtiramən deyərlər müqəddəs-i Ərdəbili. Ərdəbilin müqəddəs şeyxi. Əsl adı Şeyx Əhməd-i Ərdəbili olub. Bir gün gördü ki, bunun ən istəkli tələbələrindən biri dərsə gəlmirdi. Daha doğrusu dərsə gəldi, biraz gec gəldi. Dərs qutarandan sonra həmən şagirdi saxladı. Dedi, filan kəs, nə əcəb səndən dərsə gec gəlmirsən? Dedi, ağam, heyrətdə qalmışam. Dedi, nədir heyrət? Dedi, bir yuxu görmüşəm. İstirəm onu sənə nəql eləyirəm. Dedi, nə yuxu görmüsən? Dedi, yatdım yuxuda gördüm ki, Peyğəmbər məscidindəyəm. Gördüm Həzrət Muhammed el-Mustafa sallallahu aleyhi və aleyh və Bəni İsrailin əzəmətli peyğəmbərlərindən olan Həzrəti Musa aleyhissalam söhbət edirlər. Yəni, Peyğəmbər salavatullahla Həzrəti Musanı bir gördüm ki, Məscidün Nəbidə, Mədinədə Peyğəmbər məscidində qapının ağzında söhbət edirlər. Və bu vaxtı ağam gördüm, sən gəlirsən. Müqəddəs Ərdəbili yəni. Bir gördüm, sən gəlirsən. Gəldin, səlam elədin ədəblə, ərkanla Həzrət Peyğəmbərə də Həzrət Musaya da. Həzrət Musa Həzrət Peyğəmbərdən soruşur ki, bu kimdir belə ədəblə, ərkanla bizə yaxınlaşdı? Həzrət Peyğəmbər də təbəssüm elədi. Dedi ki, ya Musa, özündən soruş günah. Deyir, ağa gördüm, Həzrət Musa səndən soruşur. Sən kimsən? Sən də cavab verdin. Dedim, mənim adım Əhməddir. 25 yaşım var. 17 ildir ki, təhsil alıram. Hal-hazırda Nəcəfdəyəm. Təhsilimi davam eləyirəm. Atamın adı filankəsdir. Anamın adı filankəsdir. Ərdəbildə filan küçədə yaşayıram. Filan ildə Peyğəmbər libası giymişəm və məscidə namaz qılmağa gəlmişəm. Bir uzun-uzadı cavab verdim ona. Həzrəti Musa səndən deyil soruşdu. Əki, mən səndən bir dənə adı soruşdum. Sən bu uzunluğunda niyə cavab verdin ki? Deyil, sən də qeyddin düdün Həzrəti Musaya ki, bəs Allah Teala səndən Tur dağında soruşanda ki, və ma yəminikə ya Musa. Sənin əlində nə var, ya Musa? Sən dedin ki, ay Allah, bu mənim ağacımdır, həm də əsamdır, bununla qoyunlarımı otarıram, yatanda başımın altına yastıq kimi qoyuram, özümü düşmənlərimdən müdafiə eləyirəm, ayağa duranda və Tur dağına çıxanda bu ağaca təkiyə eləyirəm və ilə axır. Allah səndən soruşdu ki, əlində nə var, deyərdim bir də əlimdə əsa var. Sən niyə Allaha bu uzunluğunda cavab verdin? Həzrəti Musa baxır Peyğəmbər əleyhissalama, deyir, ya Rəsulallah, sən gözəl buyurmusan ki, üləma-i ümməti əfzəlu min ənbiya-i bəni İsrail. Ümmətimin alimləri bəni İsrail peyğəmbərlərindən də daha ucadır, fəzilətlidir. Hansı alimlər? Müqəddəs-i Ərdəbili kimi alimlər. Ki, elmi Allahdan alıbdı və öz şəxsi ilahi mərifəti hesabına Allahdan elmin nurunu da alıbdı. Bu alim idi, müqəddəs-i Ərdəbili alim idi. Özü də elə alim idi ki, Şah Təhmasi bir gün müqəddəs-i Ərdəbiliyə məktub yazır,
onu Qəzvinə, Səfəvi paytaxtına dəvət eləyir. Amma müqəddəs Ərdəbili onun dəvətini qəbul eləmir, ona bir ehtiramla məktub yazır ki, qardaşım Təhmasib, mən Nəcəf şəhərini qoyub digər yerdə yaşaya bilmərəm bu mövzuda, yəni razı olmur. Bir dənə ki, məktubun əvvəlində ki, yazmışdı, qardaşım Təhmasib, şah vəsiyyət eləyir ki, mən öləndə məni bu məktubla bastırarsınız. Vəzir vəkili soruşur ki, şah sağ olsun, olar ki, bilək nə üçün? Deyir, ona görə ki, nəkiri münkər qəbridə məni sorğu sual eləyəndə deyəcəm ki, mən müqəddəs Ərdəbilinin qardaşıyam. Müqəddəs Ərdəbili məni özünə qardaş adlandırıbdır. Müqəddəs Ərdəbili hər adama qardaş deməz. Bu qədər ehtiramlı, müqəddəs bir kişiydi. İkinci bir misal, Allah rəhmət eləsin Allah Əcələmini, ruhuna salavat zikr eləyir. Da bu nə Nəcəfdə dərs almamışdı, nə Qumda dərs almamışdı, nə Məşəddə dərs almamışdı, nə Suriyada dərs almamışdı, nə heç yanda dərs almamışdı. Allah rəhmət eləsin Həbbəmində, onu da ruhuna salavat zikr eləyir. Onun dilindən, yəni balaları danışıb mənə, onun dilindən nəql eləyirəm. Dedi bir gün, atam soruşdum Allah Əcələmidən ki, dedi, akşi, biz insanların arasındayıq. Həbbəmidə pullu kişi olubdu, Allah yolunda pul xərcləyən kişi olubdu. Dedi, biz insanların arasındayıq. Hər gün qonaqlarımız. Hər gün bir vilayətdən, bir rayondan, bir ucqar yerdən qonaqlarımız gəlir. Bunlara ehtiram eləyirik. Bunları gedəndə yola salırıq. Qalmağa yerləri olmayanda yer veririk. Özümüz də hara dəvət elədilər gedirik. Sən ancaq evdən çölə çıxmırsan. Amma səni bizdən çox tanıyırlar. Kim bizim yanımıza gəlir, səni soruşur. Bunun səbəbi nədir? Dedi, bir kəlmə cavab verdi. Dedi, Allahla olsun, Allah harada var, sən də orada olacaqsan. Bir kəlmə. Dedi, Allahla olsun, Allah la məkandır, hər yerdədir, Allah sən də orada ol. Allah hər yerdəki var, o yerdə də sən varsın. Sən çalış Allahla ol, ayrı işlə məşğul olma. Sən Allahla olsun, Allah da səni hər yerə aparır, hər yerdə göstərir. El-elmü nurun yastur ala qəlbi mən yaşa bu deməkdi. Elm bir nurdur. İstədiyi bəndəsinin qəlbində Allah o nuru işıqlandırar. Hər bəndəyə Allah onu nəsib eləməz. Allah Teala Qur'an-ı Kerimdə buyurur, möminlərin sifətini deyir. Deyir, yu'minunə billah. Möminlər olardı ki, Allaha iman getirərlər. Vəl-yəvmil axir. Və axirət gününə iman gətirərlər. Və ya'muruna bil ma'ruf. Daiman xeyirli əməllərə təbliğ eləyərlər. Mübəlliğ olanlar. Ya'muruna bil ma'ruf. Əmr və ma'ruf eləyərlər. Əmr və ma'ruf vacibdir. Əmr və ma'ruf müminin ayrılmayan xasiyyətidir. Ola bilər əmr və ma'ruf elədiyin adam fağır adam olsun, gözdən düşmüş adam olsun. Və Allah yanında məlumdur yani bu işlər. Sən əgər əmr bu məruf eləyənsənsə, əmr bu məruf eləyəcəksən. Özü bilər, qəbul eləyər, əməl eləyər, əməl eləməz. Özü bilər. Amma sən əmr bu məruf eləməsən, Allah bilər səndən. Onunla da Allah özü bilər. Hər kəsin boynunda vacibdir öz miqdarında, öz çərçivəsində əmr bu məruf eləsin. Əmr bu məruf dinin vacibatından biridir. Və Allah Teala Quranda buyurur, Və ya'muruna bil ma'ruf və yanhauna anil munkar. Pis əməllərdən çəkindirmək möminin xasiyyəti ola. Mömin deməz mənə nə var, mömin deməz nəyə lazım. Hər kəs boynunda olan vəzifə miqdarında, öz çərçivəsi miqdarında, öz gücü çatan miqdarında ən azı öz balalarını pis əməllərdən çəkindirməlidir. Bu vacibdir və Allah buyurur, Və yusari'una fil xeyrat
ve xeyr əməllərdə müminlər müsabiqə eləyərlər. Tələsərlər xeyrül əməli yerinə yetinməkdən ötəri. Yubanmazlar xeyrül əmələ day, gəlib yalvarmazlar ki, gəlin bir dənə xeyrül əməl vardı, gəlin bunu görək. Müminlər özləri xeyrül əmələ tələsərlər. Bu müminlərin xasiyyəti, ulaikə minəs salihin. Onlar da Allahın salih müminləri. Onlar da Allahın salih mümin bəndələri. Ve Peygamber aleyhisselamdan hadis vardı ki, Mən kunna fihi salasu xisalin. Herkestə üç dənə xasiyyət olsa, səllumət ləhu dünya vəl ahirə. Allah onu dünyada da salamat saxlayar, ahirətdə də salamat saxlayar. O qəlbi işıqlı olan müminlərdən olar. Herkestə bu üç dənə xasiyyət olsa, Allah onu dünyada da salamat saxlayar, ahirətdə də salamat saxlayar. O xasiyyətlər nədir? Deyir birincisi, Mən amərə bilməruf və iqtəmərə bihi. Hər kəs əmir bi məruf eləsə və əmir bi məruf eləmək üçün şərait yaratsa. Bax, biz bura cəm olmuşuq, burada sinə vururuq, moizə eləyirik, əzadar oluruq. Burada zəhmətlər çəkilir. Yəni, zəhmət bahasına olur. Havaydan olmur ki. Həzrət Peyğəmbər də buyurur, Mən amərə bilməğrufi və iqtəmərə bihi. Hər kəs əmr bi məğruf eləyə və əmr bi məğruf eləməyə şərait yarada və nəhyun ənil münkər və intəhə ənhu. Hər kəs pis işlərdən çəkinə. Və pis işlərdən çəkindirə, elə bir şərait yarada ki, başqaları da pis işdən çəkinsin. Qumardı, çaxırdı, haramdı, binamazlıqdı, qeybətdi, böhtandı, hamısı lənətlənmiş günahlardır. Özü də qurtarır, başqaları üçün də şərait yaradır ki, bu əməllərdən uzaq düşsün. Deyir, Allah da vədə verir. Allah, keçən bəhsdə bir söhbət olundu ya, Allah heç kəsə borclu qalmaz. Özü günahdan çəkinir və başqalarını çəkindirir bu iki. Üçüncüsü də və hafəzə ələ hüdudillah. Hər kəs Allahın həddini gözləyər. Allahdan qorxa, Allahın həddini gözləyir. Allahın əmrindən keçmir o tərəfə. Olar insanın həyatında bəzi hallar olar ki, dünyası ilə Allahın əmri üz-üzə dayanar. Ya gerək dünyasından keçsin, Allahın əmrinə tabi olsun. Ya gerek Allahın əmrindən keçsin, dünyasına tabi olsun. Orada deyir, müminlər dünyalarından keçməyi bacararlar. Amma Allahdan keçməzlər. Orada Həzrəti İsmail kimi olanlar, Həzrəti İbrahim kimi olanlar, Həzrəti Yaqub kimi olanlar, Hürri kimi olanlar, da Hürri ki məsum deyildi. Dünyasından keçdi, Allahın əmrindən keçmədi, Allahın sərhədini aşmadı. Allah da vədə verir ki, hər kəsdə bu üç dənə xasiyyət olsa, səllumət ləhu dünya vəl əxirə, Allah onlar üçün dünyanı və ahirəti səlamət saxlayar. Əqlə gəlməyən yerdə, heç kəsin gözləmədiyi bir yerdə Allah təala bir saniyənin içərisində onun ehtiramını, onun imanını, onun fəzilətini zuhura çıxartar minlərlə insanın arasında. Bu Allah təalanın vədəsidir. Heç kəsin gözləmədiyi bir yerdə, duymadığı, hiss eləmədiyi bir yerdə məqamını Allah bilir. Lazımlı vaxtını Allah bilir. Harda nə eləmək lazımdır Allah bilir, görərsən Allah burada zuhura çıxartdı ki, bəli, iman sahibi, etiqad sahibi, əqidə sahibi olan bəndən budur. Və biz borcluyuq ki, Allahın əmrinə riayət eləyək, Allahın əmrindən keçməyək. Allah bizdən bir dənə iş istəyir ki, mənim əmrlərimə qarşı çıxmayın. Yoxsa Allah bizi yaradanda bilirdi ki, biz günahkar olarıq. Bizim günahımız olar. Biz tövbə eləyərik, Allah da bağışlayar. Bunları Allah bilirdi. Amma o qəlbi ki var, o ürək ki var, istəyirik Allah-u Teala orada bir nuraniyyət şıqlandırsın. Bunun yeganə yolu odur ki, Allahdan başqa hamını unudaq. Kimi seviriksə Allaha görə sevək.
Kimi sevmediyse onu da Allah'a göre sevmeyin. Allah görey sözü Allah olsun. Yani Allah görsün ve mənə göstersin. Allah bilir ve mənə bildirir. Allah eşidir ve mənə eşittirir. Ki Allah'a and vererek öz izzeti celalına Allah bizi salim müminlerden karar versin. Allah bizim kalbimizi iman nuruyla münevver eylesin. Allah bizi bağışlamamış dünyadan aparmasın. Allah bizi İmam Hüseyin Ağanın həqiqi əzadarlarından qərar versin və Allah-u Teala o müminlər ki, imami zamanı getirib gələcəklər, o müminlər ki, qəlbləri Allah nuru ilə işıqlanıbdır, Allah bizi o müminlərin cərgəsindən ayırmasın. Allah-u Teala imami zamanın mübarək dualarını üzərimizdən əskik eləməsin. Allah-u Teala evlad arzusunda olanlara səhih, sağlam, səlamət evlad nəsib eləsin. Zindanda olan qardaşları tezliklə azad eləsin. Xəstələrə şəfa versin. Allah bizə rəhm eləməyənləri bizə müsəllət eləməsin. Dualarımızın qabuluna salavat zikr.